Birləşmiş Ştatlarında hökumət bağlanıb, bu struktura maliyyələşdirilmə dayandırılıb. Dövlət xidmətlərinin bəziləri müvəqqəti olaraq fəaliyyətini dondurub. Federal işçilərin kütləvi ixtisarına başlanılır. Demokratlar və respublikaçılar güzəştə getmək niyyətində deyirlər. Hakim partiya demokratları siyasi oyunlar oynamaqda ittiham edib. Ağ Evin mətbuat katibi Caroline Leavitt qarşı partiyanın onları bu vəziyyətə saldığını deyib. Demokratlar xərclərlə bağlı razılıqdan öncə səhiyyə böhranının aradan qaldırılmasını istəyirlər. Bu səbəbdən onlar maliyyələşdirmə qanun layihəsinə səs verməyiblər. Xarici nəşrlər yazır ki, demokratlar səhiyyə müavinətlərinə qənaət olunması üçün hökumətin bağlanmasına icazə veriblər. Respublikaçıların bizimlə söhbət etməsinə ehtiyacımız var. Həmçinin hökumətin yenidən açılması üçün vicdanlı razılaşma əldə etmək niyyətindəyik. Amerika xalqının həyat keyfiyyətini yaxşılaşdıran və səhiyyə böhranını həll edən xərclər haqqında qanun layihəsi qəbul edilməlidir. Hökumətin maliyyələşdiyinə və bunu xalqın həyat keyfiyyətini yüksəldəcək şəkildə edəcəyinə əmin olmaq istəyirik. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump hökumətin xərclərini kəskin şəkildə azaltmağa çalışır. Vitse-prezident James David Vance hökumətin bağlanmasında demokratları günahlandırıb. Vance, prosesin qanunsuz miqrantlara da tibbi yardımların verilməsi səbəbindən baş verdiyini bildirib. Mən bu barədə Amerika Birləşmiş Ştatları prezidenti ilə danışıram. Düşünürəm ki, növbəti bir neçə ay ərzində bu danışıqların hansı formada olacağını proqnozlaşdırmaq çətindir. Demokratların öz mövqelərinin əsas irrasionallığını artıq dərk etmələri məni yaxşı hiss etdirir. Ümid edirəm ki, onlar bunu ictimai şəkildə etiraf edəcəklər və hökuməti yenidən açacaqlar. Biz Amerika xalqı üçün çox vacib iş görməyə çalışırıq. Bəzi işçilərlə nə edəcəyimizə dair yekun qərar verməmişik. Dediyimiz odur ki, fövqəladə addımlar atmalı ola bilərik. Amerika Birləşmiş Ştatlarında hökumətin bağlanması son 50 ildə kifayət qədər adi hala çevrilib. Təkcə Donald Trump'ın ilk dövründə elə 3 dəfə bağlanıb. Sonuncu dəfə isə belə bir hadisə 2018-ci ildə baş verib. Proses cəmi 35 gün davam edib. 692 min federal işçi işdən çıxarılıb. Bu, tarixdə ən uzun müddətli bağlanma hesab olunur. 1995-ci ildə də Bill Clinton'ın dövründə oxşar hadisə baş verib. Proses cəmi 21 gün çəkib. Bundan başqa Barack Obama'nın hakimiyyəti zamanı 2013-cü ildə hökumət 16 günlük fəaliyyətini dayandırıb. Analizlər onu göstərir ki, əvvəlki bağlanmalardan sonra hökumətdəki işlər normal vəziyyətə qayıdıb. Danışıqlara kifayət qədər şəxs səs vermədi. Hətta respublikaçı Rand Paul da qanun layihəsinə qarşı çıxdı. Bağlanmanın qarşısını almaq üçün demokratların səsinə ehtiyac var. Buna baxmayaraq bəzi qurumlar fəaliyyətini davam etdirəcək. Lakin az sayda işçi ilə işləyəcəklər. Çünki onların çoxu bağlanma bitənədək işdən azad olunacaqlar. Bəziləri isə maaş almadan işləyəcəklər. Proses nə qədər uzanarsa, bir o qədər də işçi ödənişsiz məzuniyyətə çıxarılacaq. Vəziyyətin nə qədər çəkəcəyi isə bəlli deyil. Sərhəd agentləri və hərbçilər hələlik ödənişsiz işləməyə məcbur edilə bilər. Lakin bir çox sahələrdə çalışanlar, təxminən 750 min şəxs isə müvəqqəti olaraq ödəniş olunmadan məzuniyyətə göndəriləcəklər. Maliyyələşdirmə qanun layihəsinin qəbul olunması üçün respublikaçıların 60 səsə ehtiyacı var. Analizlər onu göstərir ki, hökumətin bağlanması bu dəfə uzun çəkəcək. Bağlanılma prosesinin başladılması asandır, lakin vəziyyətdən çıxmaq bir o qədər asan deyil. Bu, yalnız tərəflərdən birinin kompromisə getməsi ilə nəticələnəcək. Trump administrasiyasının isə geri addım atacağı proqnozlaşdırılmır.